Baxmayaraq ki, yay aylarını yaşayırıq, amma havalar bir qədər soyuq, küləkli keçir və bu rayonlarımızda, bölgələrimizdə özünü daha sərt yağışlı şəkildə yağır. Göstərir. Bəli, demək olar, leysan xarakterli yağışlar yağır. Hətta elə bu da çaylarda suluğun artmasına səbəb olur, sellər olur. Xüsusilə də kiçik Qafqaz dağı ərazisində olan çaylarda bu özünü daha... Elab Kürdə də, yəni biz götürsək, baxırıq, ümumiyyətlə, elə biz ötən gün, sırağı gün bir sürcətdə Laçın rayonunda o aeroport tikintisi ilə bağlı, havaliman tikintisi ilə bağlı bəzi yubanma işlərini, məsələ, çoxlu yağış yağması ilə bağlı əlaqələndir. Bunun yaxşı tərəfi də var. Yağış yağır, suluq artır, bu əkinçiliklə bağlı, bu işlə məşğul olanlar üçün torpağın daha da mümkün olmasına, məhsulların tez yetişməsinə səbəb ola bilər. Amma digər tərəfdən də bu yağışların çox yağması, suluğun artmasının leysan sel xarakteri alması və əlbəttə ki, gətirib fəlakətlərə çıxarda bilər. O, əkilən, becərilən məhsul da tələf ola bilər. Odur ki, bu sayədə mövcud durumla bağlı sürətimizə tamaşa edək. Son günlər ölkə ərazisinə yağan intensiv leysan yağışlar nəticəsində Kiçik Qafqaz ərazisindən axan bəzi çaylarda suluq artıb, qısa müddətli sel müşahidə olunub. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə, regionda yağan intensiv yağışlar nəticəsində Gürcüstanda Kür çayının Tiflis məntəqəsində suyun səviyyəsi əhəmiyyətli dərəcədə artıb. İyun ayında ölkə ərazisində yağan intensiv leysan yağışlar nəticəsində Respublikanın əksər çaylarında suluq artmış, Böyük və Kiçik Qafqazın bəzi çaylarından isə qısa müddətli daşqın və sel hadisəsi qeydə alınmışdır. Yəni, iyun ayında ölkə ərazisində Böyük və Kiçik Qafqazın ərazisindən axan çaylarda 16 daşqın hadisəsi qeydə alınmışdır ki, bu da son 20 ildə ən yüksək göstərici olmuşdur. Yəni, iyun ayında ən təhlükəli sel hadisəsi Kiçik Qafqazın ərazisində, Daşkəsən rayonu ərazisindən axan Gəncəçay Alaxançarlı məntəqəsində və Göranboy rayonu ərazisindən axan Görançay yuxarı Ağcakənd məntəqəsində qeydə alınmışdır. Bunun nəticəsində iyun ayında Qazax, Aksıtafa və Tovuz rayonlarının Kür ətrafı ərazilərində yüksək suluq müşahidə olunub. Hidroloq Rövşən Abbasov deyir ki, çaylarda suyun səviyyəsinin artması əkinçilər üçün xoş xəbər kimi də qiymətləndirilə bilər. Baxmayaraq ki, təhlükə yarana bilər, bu həm də ona siqnal verir ki, yay aylarında su bol olacaq. Yəni, bu imkandan istifadə edib su ambarlarını maksimum doldurmaq lazımdır ki, Kürçayın aşağı hissəsində olan rayonlara suya tələbatın pik vaxtı olan zamanlarında su verilə bilsin. Bu həm kənd təsərrüfatı suyuna aiddir, həm də içməli suya aiddir. Qeyri-sabit hava şəraitinin hələ bir müddət davam edəcəyini nəzərə alaraq, Respublika çaylarında suluğun artacağı gözlənilir. Bundan başqa, Böyük və Kiçik Qafqazın bəzi çaylarının qısa müddətli sel keçməsi ehtimalı da var. Tərlan Mahmudova, İlxan Novruzov, Cavid Şərifov, Teli Səhər.